Azərbaycanın Rusiya Federasiyası ilə sərhədi yanı rayonlarının ərazisində sərhəd sipər şərti adı altında kompleks əməliyyat axtarış və profilaktik tədbirlər başlayıb. Əməliyyatlar Azərbaycan Respublikası və Rusiya Federasiyasının Daxili İşlər Nazirləri arasında əldə olunmuş qarşılıqlı razılaşmaya əsasən aparılır. Sərhəd sipər əməliyyatlarının keçirilməsində əsas məqsəd sərhədyanı əməkdaşlıq məsələləri ilə bağlı qəbul edilmiş qərarların yerinə yetirilməsi, mütəşəkkil transmilli cinayətkar dəstələrin, terror təşkilatlarının üzvlərinin ifşa olunaraq zərərsizləşdirilməsi, partlayıcı qurğuların, silah sursatın, narkotik vasitələrin və digər hüquqa zidd əməllərin həyata keçirilməsinə yönələn maliyyə və maddi vəsaitlərin daxil olma kanallarının müəyyənləşdirilərək qarşısının alınmasıdır. Aparılan əməliyyatlarla əlaqədar Quba, Qusar, Xaçmaz, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz və Qəbələ rayonlarının ərazilərində müvafiq yerlərdə polis postları qurulub. Hal-hazırda Qusardan gəlirəm və postlar qurulub yolda. Bu postların qurulma səbəbini soruşdum. Dedilər ki, təhlükəsizliklə bağlı, çağmalçılıq, narkotik, zadələ şeylər keçirilməsin deyə. Bəncə normaldır. Mənim də maşınım yoxlanıldı. Polis əməkdaşları tərəfindən əcək qaydasındadır. Sərhəd sipər şərti adı altında kompleks əməliyyat axtarış və profilaktik tədbirlər bir həftə davam edəcək. Vəli Turan, Rizvan Acıyev, Orxan Aslan, APA TV.